Bir Türk xanım blogeri var. Həqiqətən həmin xanımın əl işlərini, səliqəsini, yeməklərini çox bəyənirəm. Hər gün ən pratik üsullarla fərqli-fərqli yeməklər bişirir. Demək olar ki, bu işə başlamaqda, bu səhifəni açmaqda həmin xanımdan çox ilhamlanmışam. O günlərdə onun səhifəsində belə bir asan üsulla pratik şəkildə kumpir hazırlanmaq gördüm ev şəraitində. Mən kumpiri sadəcə videolarda görmüşəm, heç yeməmişəm, amma düşünürəm ki, dadı həqiqətən də möhtəşəm bir şey olar. Ona görə də ev üsulunda, yəni olacaq şəraitlərdə ancaq bunu eləməyə qərar aldım. Nə yaxşı da elədim. Həqiqətən həm mən, həm uşaqlar çox bəyəndik. Demək nə edirik? 6-7 ədəd kartofu qaynadırıq, qabığını soyuruq, püre edirik. Yəni duz, istiot, biraz süd, yağ yaxşı-yaxşı qarışdırırıq. Daha sonra soba listinə əlavə edirik. Məndə şüşə qabı idi deyə şüşə qabı əlavə elədim və üzərinə evdə olan ərzaqlardan mən biraz kalbasa, sosiska vardı, xırda-xırda doğradım. Siz istəsəz toyuğun filə ətini də qaynadıb, didib əlavə edə bilərsiniz. Daha sonra biraz qarğıdalı vardı, qarğıdalı əlavə elədim. Üzərinə mayonez, ketçup və Holland pendiri əlavə edib 200 dərəcədə sobaya qoydum. Əslində həmən xanım qarox da əlavə eləmişdi və biraz da turşu xiyar da əlavə eləmişdi. Sadəcə mən düşündüm ki, necə olar, görərsən turşu xiyarı əlavə eləsək bişsə necə olar. Bir də qarox uşaqlar sevmirlər deyə vurmadım. Sadəcə evdə olan bu ərzaqlarla yetindim. Holland pendiri tamamilə qıpqırmızı qızarana qədər sobada bişirdim. Həqiqətən dadı çox ləzzətli idi, çox. Hələ bu ev şəraitində belə ləzzətli idisə, demək ki, kumpiriniz daha da dadlı olar. Amma əgər uşaqlarınız istəyirsə, mütləq bunu sınaqdan keçirin, çox asandır.